Çin Tobras sənin yanında pop yeyir. Həmişə kimi biz tədbirin yeməklərini dadırıq. Bax bu mangalda pişmiş marmaritodur həqiqətən. Bu saat, bu dəm heç yana, heç yerə mən tələsmirəm. Heç vaxt tələsməyəsiniz həyatda. Məclis başlanmamış burada elə babat bir spor gedir. Kanada yoxsa Amerika. Gəl bir dənə baxaq. Ha uşaqlar, nə edirsiniz burada? Kanadadan qaraş gəlib, Elçin bəy bizə zakon talkavat edir. Mən də gözü söhbət eyləm və eləmirəm. Sən Trump'ın bir dənə sözlərini. Mən gözləyirəm də bura, mən hələ ki qulaq asıram. Kanada ilə Amerikan bir. Sağ olun, xoş gördük. Nadir'i biz bugün yola salırıq. Artıq neçənci dəfədir Nadir? Yola saldırır. Əskərlik özü. Uşaqlığın son gecəsi. Nadir, Bu sifətdə deyəsə yazılıbdır hər şey, yox? 45 gün hardasa Bakıda yəni Azərbaycanda olub ümumiyyətlə və biz çalışdıq ki, nə qədər çox, o qədər də çəkdik. Biz yox, sən. Hə, mən. Nadir dişsiz, pis vəziyyətdə, yuxulu, lüboy vəziyyətdə gəlirdi o çəkilişlərə, sağ olsun. İnşallah bir ildən sonra yenə Bir gözləyirik. ildən sonra böyük ihtimal alırım, yenə də gəlməyəcək bir də Bakıya. Gələcək o heç. Baba, bir dənə bax komandaya, nə qədər adam səndən sağlaşmağa gəlib. Əsas Baş məşqçi. Baş məşqçi hamı gəlib. Səfa da dənizdədir də prosta. O heç Səfa da Ramindi işlə bağlı gələ bilmədilər. Cavid də şeydədir, dənizdədir. Ondan icazəli O Cavidin icazəsi o da dənizdədir. Amma bugün məsələn Elmar qayıtdı, Əhməd gəlir. Budur ki, maraqlı Həmin gəlməlidir. söhbətlər gözləyirəm və bundan performans Vahid də hələ içməyir. Vahid razqon götürür. Kakras gətirdilər, götür. Hoppa, vaxtında. Bir. Birini gətir. Tədbir başladı. Akşamınız xeyir olsun. Əslində emosiyalar qulaqdan daşı o qədər, yəni görünə boyda kruq gəlib mənə yola salmağa. Mən dünyanın ən xoşbəxt insanıyam ki, bu boyda cəmaat gəlib mənə yaxşı yol deməyə. Kövrələcəm birazdan. Sağ ol Ebrar. Sağ-salamat. İyice hələ sağollaşmağımız var. Hər şeydə yazımdı kommentdə. Bir ilə qaraciyər bərpa olunur. Olunur, olunur. Nadir olan hər bir videoda maşallah aktivlik yaxşıdır. Çoxdan da görsənməyən bir şeydir. Və orada çoxlu adam yazır ki, nə bilim, Nadir sən gələndən tim yenidən dirçəlib, nə bilim, nəsə eləyib, zırpırdır. Və bəzi adama yazıb ki, məni də çağırın, bizi də çağırın. Nə qədər adama mən yazdım, çox adam heç geri dönüş eləmədi. Bəziləri yazdı ki, yox, çəkilişdə iştirak edə bilmirəm. Və axır ki, bir adam, hansı ki, yaxşı bir komentar yazdı. Aydındır, Aydın burada əyləşib. Sağ ol. SBA-yi sən görmək istəyirsən, gələcəm. Sən yazın. Sən? Nə demiş qardaş? Yaxşı oxuyub, nə deyib? Deyəsin, sən görmək Sən fake-sən, qaqa. Özüm elə atışdırmışsın onları. Düzbəyə. Uşaqlar, daldırın, çəkilin indi Makedonla nami vuruşacaqlar. Ты мне еще видео не покажешь, гитаре что-то, я с тобой дружить перестану. Onu ne yapalım basketin? Neçə nə yapdın lan sonra? Ama qalıb orada. Gözlə Qalıb orada. Ama bu qaldı. Bu qaldı. Natel şakalar. Çin Tobras sənin yanında pop yeyir. Doğrudan deyirəm. Dostların sağlığına. Dəyərli qardaşımız Nadir'in sözsüz ki, bugün tədbiridir. Həqiqətən də tədbirdə yığışmışıq və bildiyiniz kimi gözləyirik. Buranın şef poweru söz verib ki, həqiqətən marmarito yeməklər göndərəcək. Gözləyək. Gün nədir? Birinci gündür. Bir. Ana birinci gün belə obyekt dolu olar. Nəsə var da burada. Большое спасибо, что вы в нашей жизни есть. Брат, чтобы нам...
İkinci tim olaraq, ikinci divizyon olaraq Bəli. qərar verdik ki, ola bilsin gələcəkdə bəlkə şey yaratdıq. Drinking Team Light. Bizdə bu gün Teyyib burada yoxdur. Kapitan Teyyibdir da. Kapitan Teyyib Salam oldu. göndərik. Bəli. Hardasan Teyyub? Hardasan? Biz bu gün buraya yığılmışıq Nadirə görə. Nadiri yola salırıq. İnşallah getsin. İkinci qayıdışında daha belə necə deyim, canfəşanlıqla yığılışaq. Nağdı qoyub hissədən danışsan, nəsən? Nə deyim? Deyirsən gəzəli və Sağ olun. Bütün yiyibçənlərin sağlığına. Həmişə var olun. Sağ olun. Sağ olun. Əziz dostlar, çoxlu sual verirsiniz ki, köhnə uşaqlardan Əhməddir, Caviddir, hardadılar, neynirlər, niyə gəlmirlər? Nə promoy sual verirəm. Əhməd niyə gəlmir? İlk növbədə təşəkkür edirəm ki, məni belə bir device-la qarşılayırsınız, belə bir qurğuyla, yəni bu know-how ilə. Xoş gördük hər birinizi. Biraz iş, güc falan beşməkan, vaxt... Biz avarayıq axı. Yo, estağfurullah demirəm. Məndə prosto biraz yüklənib ona görə. Çox şad oldum Nadirin yığılmış belə məclisində iştirak etmək, hər bir kəsi görmək, izləyicilərimizi və s. və ilaxır. Tədbirə söz ola bilməz. Yerə, məkana, stola, hər şey əladır, superdir, gözəldir. Səni də görməyə çox şad edirəm. Matçı öpürəm. Tez-tez görüşək. Öpürəm. Köhnə simalar var burada. Yəni Əhməd də gəldi, Həmid də axır ki gəldi. Yəni Nadirlə görüşsün. Həmid, bir-iki dənə söz deyən də kameraya. Təzəlicə UFC-də olub Tembole, maykasına bir dənə bax. Salam aleyküm. Artıq bir ildən sonra qayıtdım. Bir il bəzi səbəblərə görə içməmişəm. Amma samurayın məqsədi yoxdur. Samurayın ancaq yolu var. Və bu yolu biz belə qürurla dastoyla keçməliyik. Sizin sağlığınıza. Gəlmişəm bizim ən gənc və ən uzaqdan gələn dostumuza. Yəni bizim Elbə ilə dostluğumuz 2023-cü ildən davam edir deyəsən, düzdür? Sizin məndən el ola bilər, amma siz yaranandan da... O heç, Allah razı olsun səndən. Amma 23-cü ildə gəlmişsən birinci dəfə də video, hə. Və yaxud da 22-də? 23-də. 23-də? Hə, 23-də. Elbəydən biraz danışım sizə. Elbəy Ağdam şəhərində yaşayır və Ağdam rayonunda daha doğrusu. Və oradan bugün səhər tezdən rayondan çıxıb gəlib buraya biraz var çatıb və gəlib birbaşa məclisimizə iştirak eləməyə. Bizə görə məncə bu böyük bir göstəricidir ki, Elbəy özünü burada yad hiss eləmir. Bizlərdən biri hiss eləyir. Biz də şadıq ki, belə bir adam bizim sıramızdadır. Və məclisdən sonra birbaşa yenə də qayıdacaq Ağdam rayonuna. Yəni bizə görə əziyyət çəkir, artıq neçənci dəfədir ki, belə bir məclislərə gəlir. Elbəy, sənə can sağlığı arzu etmək istəyirəm. Özü də yeri gəlmişdir, demək olar da orada işləyirsən. Olar. Hə, olar? Yaxşı, demərəm adını. Amma çox bir vacib bir yerdə işləyir. Özünüz də bilirsiniz, hansı zonada yaşayır. Ona görə də tam açıqlamıram nə məşğuldur. Amma vacib bir insanlardan biridir. Qapımız bağlı, heç olmasa o qapını bağlamayalım. Bir sözlə Elbəy, sənin sağlığı var. Bütün burada uşaqlar mənlə razılaşar. Sən dəyərli qardaşsan. Sağ ol. Mən də bir-iki söz demək istəyirəm. 100%. Elbəy də bir dənə desin. Əvvəla yenə həmişə kimi etik belə norma var. Təşəkkür edirəm ki, mənə də burada bir stol ayırdınız. Keçən dəfə də sizin belə deyək dəvətinizi mən əslində dəyərləndirdim, sadəcə yəni müəyyən səbəblərdən özünüz də bilirsiniz, gələ bilmədim. Arzu edirəm ki, buradakı insanlar yığışdığı dəyəri heç vaxt unutmasınlar. Arzu edirəm ki, buradakı insanlar heç vaxt namərdə tuş gəlməsinlər. Həmişə mərd insanlarla tuş gəlsinlər, yaxşı insanlarla tuş gəlsinlər, necə ki bugün tuş gəliblər. Həmişə yeyib içməkdə olsunlar, həmişə keyfləri kök olsun. Heç zaman belə deyək də yeyib içmək stolunda arxanı fikirləşməsinlər. Yəni keyfləri o qədər kök olsun ki, elə anı yaşasınlar. Sənət Vurğunun bir-iki misrasını demək istəyirəm. Bəlkə də bu günlərin məclisimizə uyğun gələr gəlməz. Deyir, dostlar, badələri qaldırın içək, gecə ulduzludur, hava da sərin.
Demirəm məst olub dünyadan köçək, deyirəm mehriban düşüncələrin isti qucağında qızınaq biraz. Qoy uzansın gecə, geciksin səhər, yuxuya getməsin məclisdəkilər. Mənim söhbətimdən yorulmaq olmaz, hələ yer üstündə insan yanında deyib danışmaqdan doymamışam mən. Uzadaq ömrünü hər bir anında, yer kimi keçməsin vaxt üstünüzdən. Bu aylı gecədə, bu dağ döşündə, bu sazlı söhbətli bulaq başında, bu saat, bu dəm, heç yana, heç yerə mən tələsmirəm. Heç vaxt tələsməyəsiniz həyatda. Çörəyə ver, çörəkçiyə birinin üstəlik. Hadi neçə istəyirsən? Ət, balıq, kəllə yeyilir ancaq əllə. Yaxşı, bölün. Ayıb sonra demək ki, Ama her hafta görürük ki, burası kamera yok. İçə bilmirəm, imkan vermir bu dəfə. Amma ən azından cəmaata kömək eləyəcəm baba. Məncə oynamayıb, onun vaxtında çıxmayıb. Hoppa. Bizim amma Təbii ki, bu videolara biz internetin sayəsində baxırıq, təbii ki. Bayaqdan nə söhbət edirik? Köhnə internetin vaxtlarından. Dial-up vaxtlarından. Mən uşağa mən yox idim da cəmiş onda. Kommentdə olanlar yazsınlar ki, köhnə dial-up internet işlədənlər olub yoxsa yox. Nömrəni yığırdıq. Telefonu zahid eləmə. İnternete çıxaq falan zəng deyirdi ki, heç kim bizə zahid göstərəcək. Köhnə internet, MSN, Adiko, ICQ, köhnə messengerlər. Biz o dövrü görmüşük. İndikilər görmüyor. Mən onlara biraz yazdım O gəldim. vaxt olsaydı belə tapardılar bir-birlərini. Kiminsə öz ICQ nömrəsi yadınızdadırsa, ICQ nömrəsini yazın, əd eləyərik sizi. Əd eləyərik, danışarıq. Əzbər deyəm 224 754 585. Və o Üstündən 15 il keçib, gəlin sübut elə ki, düz deyir, o səhərdir. Yoxdur. hə, sübut eləyəm. Köhnə istifadəçilərin, köhnə userlərin sağlığına. Həmişək kimi biz tədbirin yeməklərini dadırıq. Tədbir bizim elə bir ki, ştab kvartiradır da, yəni bütün timin məclisləri burada keçirilir. Olsun yeni il, olsun Nadir'in gedişi, Novruz bayramı, nə bilim 8 Mart, Lüboy gün biz buradayıq da. Bizimlə qalın. Pədənək elə belə pədənək deyil əslində. Toyuğun ən bahalı orqanlardan biridir. Transplanta getmir, gəlib bura bizim masamıza. Sadəcə bir YouTube yemək video kanalı deyil. Bu sadəcə böyük bir komediyadır. İnsanları bir araya yığmaqdır, bizi birləşdirən dəyərdir. Və mən burada olanların timsalında, yenə deyirəm, bizi izləyənlərin, bizi komment yazanların hamının sağlığına düşmək istəyirəm. Siz də aktiv olun, siz də bu gözəl ortama gəlin, düşün və həyatınızın cəbdətini tutun. Elə sağlığa. Tak будет сказано! Bir de Beşiktaş'a. Şeffaf vurun mikrofonu elə vilkada olar. Bizim bu məclisədir ki, Nadirimizin provodudur. Deməli, nə danışmaq istəyirəm? Burada həqiqətən də gözəl bir təyyamlar belə gəlir. Deməli, çox maraqlıdır. Dana farşıdır, toyuq ətinə rulet külü və üstünə də quyruqla. Yəni, çox gözəl kompaniyasıdır həqiqətən də. Bax bu, mangalda pişmiş marmaritodur həqiqətən də. Yeri var gəlməyə. Navinka da özü menyo sahibla burada. Yanımda oturan Orxandır. Elə bir şeydir. Hansısa
95-ci ilin yeni il şənliyindən astığı gəlirəm bir stollara. Orxan da bizim köhnə izləyicimizdir. Orxan neçənci ildən baxırsan? 2018'də. 18-dən. İlk video hansı idi? İlk video mən şeydən baxmışam. Partizan zirzəməyə getmişəm. Gəncədən. Oradan baxmağa başlamışam. Özü xaricdə yaşayırdı o momentdə Özüm deyəsən. Türkiyədəydim, Antalyadaydım. Sonra bizə bir neçə dənə yaxşı yerdimi sən? Hələ birinə də getdik, səndən bir yerdə orada oldu. Yaxında paylaşılacaq. Yəni adama xoş gəlir də. İnsanlar 2018-də, pandemiyadan öncə, yəni yazıblar, baxıblar. Yəni hələ də necə deyirlər, temadadırlar da. Və yanlarındayıq. Mən sənə çox xüsusi təşəkkür eləmək istəyirəm. Sən sağ ol. Xüsusən Nadirin burada olanda məni çağırmağımız mənə 2 qat xoş oldu. Bir nə qaldı Səfa ilə səni tanış Səfa qaldı. Səfa ilə biz dostlaşmışıq, danışırıq arada. O da deyir, Burak, sən burada olanda mən olmuram, mən olanda səndə alınmır. İnşallah söz verirəm. Səfa səni gözləyirik. İnşallah söz verirəm, Səfa olanda bir videoyu səni də çağıracağam, gələrsən. Ramini tanıdın, Əhmədi tanıdın, Elmarı tanıdın, Nadiri tanıdın, amma da tanıdın diyorlar ki, qaldı Səfa. Çox sağ ol, sən sağ ol. Sən sağ ol. Şansı yaradırsan. Yeməklər də superdir. Hər şey əla, yüksək səviyyədə. Alo, salam. Nadirdir. Son 37 il nadirdir. Gözəl. Özü cəmaət o da deyir nadir deyil. Amma elə də olar. Sən hər şey olar. Nadir, gedirsən, Gedirəm. yenə də gelirsən. Amma bəsdir, acılar buradan bəsdir. Darıxıcı yeri gəldi səndən ötürü. Sizdən çox mən darıxacağam. Dəqiq. Yox. 100 soy. Sənin Nadirdə biraz Amerikanlaşma gördüm. Məsələn, Nə mənada? zarafatlar. Yox. Texasa bağlılıq. Səndə var. O Özün də o Texas deyil. O bu da suqa kimi eşiksə. payatkalıdır. Suqa kimi. Sağ ol. O yaxşı həyata bağlamadır. O Texas deyil. Nə var orada biraz şərait. Nə qədər olsa mən Azərbaycana həmişə qalacağam, amma biraz şərait orada elə qurublar ki, sən daha çox şeylərə nail ola bilirsən qısa bir zamanda və ona görə adam istər-istəməz oraya bağlanır. Amma yadındadır sən buradan gedəndə və o ilk dəfə də o green card udanda ilk fikirlər nədir? Ayda. Çox qorxurdum. Stres, zat, ağ tüklər, yeni ağ tüklər, nə bilim, nətər olacaq. Mən də tək getməmişəm, ailəmlə getmişəm. Bu Allah göstərməsə, mən də alınmasa, yetimlər qalacaq. Allah qurban olum, yəni elə yetirdi ki, çox sağ ol. Nadir elə olandı ki, hər bir getdiyi ölkə, hər bir getdiyi mühitə uyğunlaşan bir adamdır, nə mənada. El arasında ona sırtıq deyirlər. Gelir oranın cəmaatı ilə dil tapa bilir. Oranın cəmaatı ona gəlmə kimi baxmır. Yəni ona əksinə Amerikanın bir gözəl xasiyyətlərdən biri, xüsusiyyətlərdən biri. Amerikada qıraqdan gələn yoxdur. Çünki hamı qıraqdan gəlir, başa düşdün? O Amerikada Dubayda, səhv etməmişsə 2 dənə belə yer var ki, Dubayda ərəblər var da. Baxımı o qədər yüksəkdir. Ki orada o emigrantları belə alaya bizimkilərdir də deyir. Yəni Nadirə halal olsun. Getdi özünə orada şərait qurdu. Amma bir arzum var ki, heç də sənin oradakı həyatın həmişə yaxşı olsun. Həmişə yaxşı adamlar rastıva çıxsın Amerikada. Çünki Amerikada Azərbaycan deyil, istər-istəməz biraz fərqli millətdir. Yəni kazollar da var, yaşlılar da var. Yəni sənə arzu edirəm ki, yaxşı olsun həmişə hər şey, sənə və ailəvə. Amma heç olmasa 2 ildən bir, 3 ildən bir, 1 ildən bir bura qayıt. 1 ildən bir bahadır, amma 2 ildən bir olar. Sənə arzu edirəm ki, o qədər imkan olsun ki, 2 aydan bir gələsən. Arzunu çıxartdı be səndən elə bil ki. Öpürəm səni. Allah, sən oradasan, sənin vizanı addellə göndər. Vahid yaraşar Amerikaya. Deyirəm də, Vahid ora gəlsə yəni, məncə o vizanı yox, prava qrajdanstvanı aeroportda verəcəklər. Nə arzu edirsən? Yəni elə arzular var ki, içdə o dilə gətirə bilmirsən. 18 plus? Yox, 18 plus yox. Yəni mən də Nadir, özümə nə arzu edirəmsə, içimdəkilərin 2 qısı Nadirə qismət olsun. Həqiqətən. Qayıbsan da. Belə arzular mikrofona deyilmir heç vaxt. İnsan özünə istəyir. Öpürük səni. Öp də. Şabo hoca Amerikanlıdır. Həmişə? Azərbaycanda. Bəli. Bəli. Öpürük. Vətəndə.
Keçir növbəti degustasiyaya. Saxlı qabda dana əti qovrulub göbələ ilə və yanında da bir qəşəng pendirli çörəkli sarımsaqlı. İndi baxaq bunun dadına. Həqiqətən də izah eləmək istəyirəm ki, bu dadların fantam partlayışıdır bu, salütdür. Yəni, can eti çox yumuşaqdır, göbək ilə qovrulub. Biraz demək o ki, gürcə ədiyyatları əlavə olunub. Meyvəsun deyildir, amma belə balans həqiqətən də gözəldir. Mən bütün şəkillərin adından drinkingçimə çox sağ ol deyirəm. Yaxşı varsınız, yaxşı varıq, içməyə adam yoxdur. Mən içirəm. Sizin sağlığınıza, bütün şəkil sağlığına. Bugünkü məclisimizdə debüt edən futbol komandalarda adətən yeni oyuncu olur. Bizim məclisdə də bugün debüt edən də Aydındır. Aydın, xoş gördük. Nə deyə bilərsən ümumiyyətlə bugünkü məclis haqqında? Bizim kanalı nə vaxtdan izləyirsən? Belə deyim də, daimi nümayəndələr. Ələkbər bəydir, Nadir bəydir, məsəl üçün, ən daimi üzvlərdən də belə deyim. İlk daha sonra 1-ci divizyon, 2-ci divizyon bölmüsün. Mən də ilk dəfə qatılma edirəm, mən də həvəskar liqa əməkdaşı olaraq yəni qatılmışam da belə deyim. Necə liqa? Bəli, aysa da bəli. Yəni deməyim odur ki, izləyicilər olmadan drink tipim olmaz. Drink tim olduğuna görə mən sırf drink timin daimi izləyicilərinə sağlam etmək istəyirəm. Həqiqətən var olun. Yəni siz olmasaq drink tim olmaz. Eyni qədər mən və digər izləyicilər, daimi izləyicilər. O səbəbdən daimi izləyicilərin sağlığına. Çox sağ ol, buyur getsin. Sağ ol. Sağ ol, sağ ol. Alaylarının adı olmalı gönder. Sonra benim. Ben niye bildim? Allah kızım çok güzel. Salam aleyküm. Salam aleyküm uşaqlar. Başlayaq. Başlamışıq artıq. Başlamışıq, bəli. Mən 30 ildir başlamışam qardaş. Deməli, belə bir söhbət var. Azeri Drinkingçim artıq bir kanal deyil. Azeri Drinkingçim bir fəlsəfədir. Bu fəlsəfədə kainatdır. Bu fəlsəfədə əsas məqamı odur ki, yeyin, için, keyf eləyin. Dostlarınızı da yadınızdan çıxardın. Marvel DC Drinkingçi. Bir ara drinkingçim oldu uşaqlar, mən oldum palat. Mən də bir palat kimi istəyirdim ki, həmin çatoşka sayıtsa. Deyirəm bir ara mən oldum palat, siz oldunuz drinkingçi. Mən bir palat kimi, şaram ki. Ben bugün var olun. Həqiqətən zor hissdə istədiyim. Elhan, Can, necəsən? Əla. Niyə belə sakit oturursan? Sakit? Hə. Şəkili sakit. Olmur elə ki. Olmur. Olmur. Yaxşı, onun nəsə dinləndi onda. Nəsə deyim, mən Alik'i hətta bizdə evdə də tanıyırlar. Alik bizim drinkingçimin kapitanıdır. Kapitan. Baxmayaraq ki, İtalya futboluna balet eləyir, mən İspanya futboluna balet eləyirəm. Rəqibliyimiz var, amma Alik həqiqətən kapitandır. Alik, çox sağ ol. Yaxşı varsan, yaxşı səni tanımışam. Yaxşı biz hardasa toqquşmuşuq. Və Vahid gəldi. Vahid Sipariş gəldi mi? Vahid üşüdü gəldi, isidirəm mən sən. Vahid də ki, əjdahatda Monster. Monster ləqəbli Vahid. Belə yox. Belə verir. Allah töküldü. Töküldü, yox, dağıldı. Alik'in sağlığına. Əziz dostlar, 189 yeni tədbiqini artıq ərsəyə gətirib və siz bu tədbiqi əgər özünüzə yükləsəz, ilk ayıq sürücü
xidmətinin yəni sifarişinə 50% endirim qazanırsınız. Artıq 189 ayıq sürücü xidmətini çox rahat və tez tətbiq vasitəsilə sifariş edə bilərsiniz. Yararlanın dostlar. Naber, sən gələndən sonra artıq 2 ay keçib o vaxtda biz getdik bir restoran çəkilişinə və orada Vahidi çağırdıq. Vahid orada birinci görüş bilirdim şeydən. Dedim Sən belə bilirdin. Deyəcəkdim gedər getməz. Dəyər dəymez. Sən prosta Vahidin birinci videosundakı görünüşü görsəydin, nə saqqal var idi, arıq şey, sağlıqlar yaddan çıxırdı həyəcandan. Yəni tamam fərqli bir adam idi, amma yadda qalan personaydı deyim. 100%. Ona görə mən sonra da dedim bir dənə də onu çağırım yeni il çəkilişi. Orada vəbşə furor yaratdı, partlayış elədi. Ondan sonra bizim daimi üzvümüz də timin bir parçasıdır. Hə, Vahid? Mən Timin bir vahid bir üzvü. Hə, onu demək istəyirəm ki, hamısı getdi mikrofona. hə, v общем, mən demək istəyirəm ki, Nadırla Vahidin tanışlığı oldu bu yaxınlarda da. Bu Nadırın NZS-də son 4 həftə maksimum. Hə, 4-5 həftə. Elə bir ki, Vahidi keçmiş həyatı tanıyır. Onların arasında bir kimya oldu. Ala, cəmaat kimyadır. Hey! Mən sənin də aramda elə babat kimya olub ki, cəmaat bilmir. Niyə danışmırsan? Kimya olub? Kimya olub? Bizim ruhlarımız əlaqədədir. Yəni bu adamlar əgər Nadir fanatı olmuşam da Vahidin də. Nadir dəyməzin. Prosta çox belə də məncə dəyməz. Bunların var yox. Nadir əgər getməsəydi Amerikaya, hələ burada qalasaydı. Nadir Sorozdan öləcəkdi. Ya. Vahidlə baba bir dənə tanıdım olacaqdı. Axırda Vahid məni o fokusunu öyrədər. Hə, 100%. Oy belə. Bir dənə öpçün. Tamam, vurun getsin, getdi. Dediyim kimi elə mən Vahidin fanatı olmuşam. Ama Qazi bir dənə varımız idi. Qazi? Ruski cəzgə, o belə elə. Ha, Ramiz Qazi O də. fokus, kстати, birinci o fokusu bizə Ramiz müəllim göstərmişdi. Ramiz dedim də. Ramiz Kərimov. Kərimov Ramiz müəllim. Müəllim. Zavaz. İza Vahid. Da. Dəyə. Bu səfər gülümsəyir, axır ki. Uşaqlar, çox sağ olun ki gəlmişsiniz. Bizim Nadırımızı yola salırıq. Nadir. Retki oğlanımızı yola salırıq Amerikaya yenə də. Var olun. Yaxşı gəldi bizlə, burada vaxt keçirtdi. İnşallah gözləyirik ki, növbəti ildə gəlsin. Bu satsanla yenə də. Gedim bir il detoks olum, gələm. Detoksu pul yığ gəl. Hə, o da var. Gözləyirik. Nadir. Sən sağlığı var. Həmişə yeni düşmənlərdə.